Yine en cesaretli adamın böyle, falan kesin adamıdır, falan kesin adamıdır, oraya işleyir, buraya işleyir. Sen ona cevap verirsen, sonra gelirsen buna cevap verirsen, sonra deyirler falan kes, falan kes işleyirsen, azıqa falan kesin söylersen. Hem ne? Xırdalanırsan, axtalanırsan, balacalaşırsan, axı da elə vəziyyətə düşürsən ki, yorulmuş at kimi. Kep deyirsən ki, qurbanım, onsuz da bunu deyirlər mənim haqqımda. Elə mənə bir rol verin, bir puldan zatdan da verin, gedim həyatımı yaşayayım. Zihniyyətə məğlub olursan, oturuşmuş xalq zihniyyətinə və onun üzərində bərqərar olmuş siyasi sistemə məğlub olursan. Və sən oturub düşünməlisən ki, bir yalçı kimi cəmiyyətinə baxıb, bütün prosesləri gözünün qabağında canlandırıb düşünürsən ki, bəs necə eləyim mən məğlub olmayayım bir yazıcı kimi? Xilas nədir? Xilas heç nə. Yazmaq, yaradıcılıq. Victor Hugo haqqında nələr deyilsə, o sənin gözündən düşə bilər. Heç nə. Nə böhtan yüksək yox, Allah belə olmuşu deyil. Mümkün deyil, o Hugo'dur. Ona görə də sən yazmalısan. Yazmalısan daim düşüncələrin, təfək, bax, elə bax, bu gördüklərini, bu sistemi izah yazmalısan. Və bir cəmiyyətinə bir tövbə verməlisən. Onun gələcəyinə bir tövbə verməlisən. Və eyni zamanda qadaş yazıcı yaradı. İnsan mürəkkəb bir prosesdir. İnsan içindən o qədər duyğular keçir, o qədər hisslər keçir. Mənim yazdığım ən xəyanətkar obraz da mənim özümə. Raskolnikov cinayət təsdiqinin içindəki o cinayətkar duyğular olmasa, o nətər belə gözəl, mükəmməl yarada bilər. Yazıcı bütün obrazları, yəni yazıcının həm də özüdür. Həm də özüdür. Sadəcə yazıcı, bayaq dediyim misalar bunu gətir. Sadəcə yazıcılar o duyğuları yaradıcılığa çevirir. Pis adamlarsa əmələ çevirilir. Başqasına qarşı sən hiyləgərlik deyilən o biz el arasında deyilir, filan kəs çox hiyləgər adamdır, bir adamdır, tülküdür, nə bilmək. Bunlar artıq elə bir vəziyyət yaranıb ki, sən bu hiyləgərliyi də, bu tülkülüyü də, bunların hamısını öyrənmədən, bilmədən, bu cəmiyyətdə yaşayabilməsin, amma bunu başqasına qarşı yönətmək, özünü müdafiə sərhədlərinə çevir. Yoxsa bu ya bu oyun dünyada, bu yalan müddətə adamı yiyib məhv eləyərlər.